Baxdınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Bugün Niderlandın baş naziri Mark Rutte tərəfindən dünən axşam elan edilən korona tədbirlərinin yumşaldılmasının ilk günüdür. Xəbər vermişdik, bilirsiniz ki, Niderlandda artıq bir neçə aydır ki, çox sərt karantin tədbirləri tətbiq edilir. Ancaq artıq bugündən etibarən restoranların, kafelərin, teatrların, kinoteatrların, muzeylərin akşam saat 22-yə qədər yenidən fəaliyyət göstərməsinə icazə verildi. Bununla yanaşı hər kəsdən kapalı məkanlara girərkən korona giriş kodu da tələb olunacaq. Bundan başqa bütün kapalı məkanlarda qoruyucu maska istifadəsi də məcburi olaraq qalır. Məktəblərdə isə şagirdlər əgər hər hansı bir koronavirus xəstəsi ilə kontakta olublarsa və onların heç bir simptomları yoxdursa artıq karantinə alınmayacaqlar. İdman yarışlarında da bəzi dəyişikliklər edildi başnazir tərəfindən. Belə ki, idman yarışları artıq tamaşaçılar ilə keçiriləcək. Tamaşaçıların iştirakına da icazə veriləcək. Lakin bağlı məkanlarda izləyici sayının sadəcə 4-3-ünə icazə veriləcək. Açıq məkanlarda isə heç bir məhdudiyyət yoxdur izləyici sayına. Bundan başqa isə digər qaydalar dəyişməyərək qaldı. Niderlandda belə ki, ara məsafəsi saxlamaq, qapalı məkanlarda, ictimai nəqliyyatda qoruyucu maskalardan istifadə etmək və bundan başqa da evə, əgər qonaq çağırmaq istəyirsə hər hansı bir Niderlandlı, maksimum insan sayı 4 nəfər olacaq. Bu qaydalarda heç bir dəyişiklik edilmədi. Xatırladım ki, son məlumata əsasən Niderlandda bugünə olan ümumi yoluxma isə 52.303 nəfərdir. Yoluxma sayılarından danışmışkən istəyirəm digər qonşu ölkələrimizə də bir nəzər salaq. Fransa rekord göstəricisi var. Fransada bugünə görə belə ki, son 24 saat ərzində 500 mindən çox yeni infeksiya aşkarlanır Fransada və bu da Avropa ölkələri arasında əslində yeni gündəlik rekord sayılır. Ölkədə hazırda son bir həftə ərzində orta hesabla 360 mindən çox olmaqla digər Avropa ölkələri arasında ən yüksək gündəlik yoluxma rekordu qeydə alınıb. Rəsmi rəqəmlərə görə Fransada 30 mindən çox insan koronavirus xəstəliyinə görə xəstəxanalara yerləşdirilib. Bu da 2020-ci ilin noyabrından bəri ən yüksək rəqəm hesab olunur. Xəstəliyin son dalğası sayılan omikronun yoluxuculuğunun çox güclü olmasına baxmayaraq, digər dominant ştam sayılan deltadan daha az təhlükəli olduğu bildirilir. Fransada son 24 saat ərzində 364 nəfərin COVID-19 virusundan öldüyü bildirilir. Bu da ümumilikdə bugünə qədər Fransada bu virustan ölənlərin sayını 129.489-a çatdırıb. Almanya'da da yoluxmalar getdikcə artır. Belə ki, bugünə olan son rəqəmlərə baxanda görürük ki, son 24 saat ərzində 164 min yeni yoluxma aşkarlanıb Almanya'da. Ancaq bu yoluxmalar omikron ştamının da artması ilə bərabər artdığı bildirilir. Ona görə də düşünülür ki, digər ştamlara baxanda omikron ştamının daha az təhlükəli olduğu üçün xəstəxanalara Almanya'da yerləşdirilənlərin sayı o qədər də yüksək deyil. Almanya əhalisi demək olar ki, 74%-i artıq tam peyvənd olunub, 51%-dən çoxu isə artıq birinci dozanı alıblar. Almanya'da peyvənd nisbəti Fransadan və İtaliyadan aşağı olsa da, ümumilikdə Avropa ölkələri ilə müqayisədə normal hesab edilir. Lakin bütövlükdə Avropa İttifaqı insanların bu ilin sonuna qədər, Avropa ölkələrində yaşayan insanların bu ilin sonuna qədər hər üç dozanın alacağını proqnozlaşdırır. Beləliklə, görünən o ki, yaxın gələcəkdə Avropa ölkələrində yenidən yumşalmalar başlayacaq, baxmayaraq ki, ötən ilin sonunu, yeni ili və ilk ayları bir çox Avropa ölkəsi çox sərt karantin qaydaları altında keçirdilər. Ancaq üzü yaza doğru həm üçüncü booster dozasının alınması ilə, həm də bir çox tədbirlərin yumuşaltması ilə normala dönməyi gözləyir bütün Avropa ölkələrində yaşayan insanlar, həmçinin də Niderlandlılar. Hələlik məndə olan bütün xəbərlər Avropadan ən yeni xəbərlər bunlar idi. Siz isə reala baxmağa davam edin. Hələlik.